Elbette ki Rusya'nın rolü çok olabilir. Çünkü her şeyden evvel Qarabağ'da Rusya'nın sülh məramları var. Onların mövqeyi bu prosesə təsir göstərəcəkdir. Güclü bir mövqeyə sahibdirlər. Necə ki, yəni, düzdür, bunu bizim ordumuz nail oldu. Ermənilərin Ağdamdan, Kəlbəcərdən və ya Laçından çıxarmasından. Amma Rusya sülh məramları da o vaxtı oradakı erməni silahlıları ilə bu prosesi apara bildi. Yəni, istəsə apara bilər. Yəni, bu mənada ki, Laçından çıxmaqları üçün də sülh məramları, məsələn, indi Ermənistan mətbuatında ən çox şikayət olunan məsələlərdən biri odur ki, Rusya sülh məramları deyib ki, 24 avqusta biz çıxacaq. Yəni, onlar həqiqi mənada sülh məramlı fəaliyyətini yerinə yetirsə və ya müsbət təsir göstərə bilsə proseslərə, rolu böyükdür. Digər tərəfdən, Ermənistan üstündəki Rusiyanın təsirini də görürük, bilirik. Paşinyan hər nə qədər çalışdısa da bu təsiri qırsın, amma bu təsiri qıra bilmədi, bu təsirə mani ola bilmədi. Tam tərsinə, biraz daha yeni müqavilələrlə Ermənistanı Rusiyaya daha çox asılı vəziyyətə gətirdi. Keçən dəfə Ermənistan müxalifətini özü qeyd eləmişdi ki, Paşinyan dövründə 100-ə yaxın müqavilə imzalanıb Rusiya ilə Ermənistan arasında. Bu səbəbdən Rusiyanın həm Ermənistan üstündə təsiri, həm Qarabağdakı sülh məramları vasitəsilə rolu böyükdür. 10 noyabr bəyannaməsində bir tərəfdir. Yəni, bunun yerinə yetirilməsi üçün şərtləri vardır. Hüquqi imkanları var. 11 yanvar bəyannaməsi var. Nəqliyyat xətləri çərçivəsində komissiyanın görüşməsi üçün tərəflərdən biridir. 26 noyabr Soçi var. Amma digər tərəfdən Rusiyanın hər zaman buna maraq göstərməyində deyə bilərəm. Yəni, bəzən proseslərdə Rusiya görürsən ki, Brüssel işin içinə girəndə, Vaşinqton işin içinə girəndə daha çox maraq göstərir ki, bu prosesdə aktiv rol oynasın. Əlbəttə ki, bu məsələdə Azərbaycanın belə xarici siyasətində göstərmiş olduğu çevikliyin çox böyük rolu olduğunu düşünürəm. Və qısacası, Rusiyanın çox böyük rolu var. Həm Ermənistan üstündə təsir imkanları baxımından, Qarabağdakı sülh məramları baxımından. Yəni, Rusiyadakı, Qarabağdakı sülh məramlılar çəkilib bir kənarda dursa, ki, Azərbaycan onlara zərər vermək istəmir, bir kənarda dursa, Azərbaycan ordusu yəqin ki, oradakı erməni silahları qısa bir müddətdə orada tərkis eləməyə bacarar. Amma Azərbaycan hər zaman altına imza atdığı bəyannamə və ya müqavilələrə sadiq və etibarlı bir tərəfdaş olaraq gözləyir ki, qarşı tərəf bunu yerinə yetirsin. Hətta cənab prezident, mən düşünürəm ki, məcbur oldu axırda açıqlama verdi ki, Rusiyadan yüksək səviyyəli bir müdafiə naziri səlahiyyətçisi bizə söz vermişdi iyun ayına qədər, amma çıxartmadı. Çünki belə görüşləri asan-asan açıqlamır cənab prezident. Amma gördü ki, artıq hərəkət eləmirlər, davranmırlar, bir iş görmürlər. Ona görə bu açıqlama verdi və gördü ki, ondan sonraki prosesdə artıq proses sürətləndi, açıqlamalar verməyə başladılar. Rubinyan dedi ki, biz çıxardacaq silahlıları sentyabrə qədər, Laçından çıxma məsələsi oldu. Ermənilər daha çox şikayət eləməyə başladılar ki, Rusiya sülh məramları bizə dəstək vermir. Yəni, görürük ki, Rusiya istəyəndə nə isə əldə eləmək olur. Yəni, Rusiya istəsə bu prosesləri davam elətdirə bilər. İstəməsə, nəzərə almaq lazımdır ki, 2025-ə 3 il var və onların sülh məramlarının uzatmama məsələsi Azərbaycanın əlindədir. 10 noyabr bəyannaməsinə görə 6 ay əvvəldən Azərbaycan buna etiraz eləyə bilər. Etiraz eləsə də eləyəcək və çıxardacaqdır. Yəni, çıxmağına tələb üçün görə Azərbaycan torpağıdır. Bunu Vladimir Putin də dedi. Əgər sülh məramlar doğru bir şəkildə, düzgün bir şəkildə öz fəaliyyətini həyata keçirdəcəksə, o zaman olacaqdır. Yəni, başqa məsələlər müzakirə oluna bilər.